Salam, hamınızı salamlayıram, daimi izləyicilərim, kanalıma qonaq şəklində girənlər. Sizləri xoş gördük, xoş buyurmuşsunuz kanalıma. Mən bugün gördüyünüz kimi yenə də işdəyəm. Həftənin 6 gününü işləyirəm, bazar günü isə evdə oluram. Ona görə də daimi izləyicilərimə buradan demək istəyirəm ki, son vaxtlar vloglar kanalımda çox yer alıbdır, nəinki yemək reseptləri. Bilirəm ki, çoxlarınız sevimli dad adına görə, yemək reseplərinə görə, şirniyyat reseplərinə görə, yəni mətbəxə aid olan videolara görə kanalıma abunə olmuşsunuz. Amma vloglar da arada çəkəcəm, vaxtım olduqca da gözəl-gözəl bildiyim reseplər də hazırlayıb paylaşacağım, lazımı məlumatlar. Yəni kanalımda tək resep yox, qarışıq videolar yer alacaqdır. Mən bugün gördüyünüz kimi boşam, saat indi haradasa 2-dir. Bütün işlərimi görmüşəm. İndi isə istəyirəm əkdiyim tərəvəzlərlə məşğul olum. Bu gördüyünüz, mən bura keçən səfər videomda göstərmişdim, amma balaca idilər, çıxmamışdılar. İndi isə yetərincə yekəliblər, yaşıl lobyadır və pomidor da əkmişəm burada. Deyəcəksiniz, bu nədir? Bu elə bil ki, xiyarı buradan bir çıxır, su və yaxud da vitamin. Və xiyarı qoymur qurumağa da, həmişə yaş saxlayır bu kubikləri. Vitamin də arada elə bil ki, qulluq eləməkdən ötürü, xiyarın tez inkişaf eləməkdən ötürü vitamin də arada verirlər. Və mən də butulka belə yığdım ki, bunlara da əlavə edim. Evdə bir gülüm var, bunu isə gülüm üçün götürmüşəm, aparacam. Tökəcəyəm ki, tez inkişaf eləsin. İndi mən sulayacağım. İstəyirəm suluyum. Hələ ki, vaxtım var. Düzdür, oradan biraz sulanıbdılar. Amma yenə də istədim üstündən biraz gedim. Və burada da ayrıca kənarda əkmişəm. Və gördüyünüz kimi belə şlanqdan çatmır deyə əlavə mən doldurduğum sudan istifadə edirəm. Ki dibləri qurumasınlar, inkişafdan qalmasınlar. Burada isə biber əkmişəm. Dəqiq bilmirəm, şirin biber olacaq, yoxsa acı biber. Mənə elə bir toxum vermişdilər. Mən də əkdim. Görək də acı olurmu, yoxsa şirin mi olur? Gördüyünüz durbalar çox qaynardı. Əlim yandı. İstilik verir. Onun üçün də bura yay, qış. Hər zaman isti olur. Yuxarıdakı gördüyünüz kimi üşüşədi, amma çox isti olanda hava udmaqdan ötürü biraz açırlar. Soyuq olan kimi də bağlayırlar. Çünki xiyarlar çox soyuq olanda inkişafdan qalır və yaxşı bar vermirlər. Bütün sarı yarpaqları təmizlədim. Xiyarları yığdım. Və işim yoxdur. İndi isə biraz istirahat edəcəyəm. İş vaxtının bitməyini gözləyəcəyəm. Adın nədir? Adın. İlyuza. Səndə neçə yaşdır? Səndə neçə yaşdır? 5, 4, 3. Qozadın. Ano, qəskəji. Bacın nədə? Bu mənim padruqamdır, özbəkdir. Bir-birimizi başa düşmürük. Nə o məni başa düşür, nə mən onu da. Gözlərin gözəldi, qoşların gözəldi. Nə? Dim aya radiş. Ay, qoşadam. Yo, krasotka ty, krasavits. Ay, qoşadam.
mən evdəyəm. Çox şükür ki, bugünkü işlərimi başa vurdum. İndi isə evə gəlmişəm. Saat 5-dir. Biraz boş vaxtım var. İstəyirəm uşaqlardan biraz əylənək. İstəyirəm dünyada ən böyük, ən yekə çipsini sizlərlə hazırlayım. Həm uşaqlarım da sevinsin, həm də ki, maraqlı olacaqdır. Əgər maraqlıdırsa, sona qədər izləyin. Bunun üçün mən burada götürmüşəm. Zeytun yağı, adicə simişka yağından da istifadə edə bilərsiniz, amma zeytun yağının daha da dadlı olur. Bu gördüyünüz duzdur, adicə duz, qara istiot və biber. Pirpirava, yəni sizdə nə pirpirava varsa ondan qata bilərsiniz. Mən adjika üstündə yazılan qırmızı ondan qatacağam ki, biraz çipsi dadı versin. İndi isə nə edirik? Tvokkanızın qabınızı götürürsünüz yekə. Gəlin başlayaq hazırlamağa. Tvokkanızın qabını götürürsünüz, yağ vurmadan. İstərsəniz yağlı kağızdan da istifadə bilərsiniz. Mən bugün adicə kağızdan istifadə etdim ki, dibi yapışmasın. İndi göstərəcəm necə lavaş lazımdır. Belə uzun lavaş. Deyəsən, dünyada ən böyük çipsi bizdə olacaq və çox maraqlı olacaq. Lavaşı belə səririk. Kakras, lavaşın forması da çipsi oxşur. Kənarları yumrudur. Tam istədiyim kimidir. İndi isə ilk öncə zeytun yağından biraz əlavə edirik. Lavaşın hər bir kənarına şotka ilə sürtürük. Deməli, mən lavaşın hər iki üzünü yağladım demək olar ki. Altını və üstünü. İndi sizə nə edirik? Ən birinci duzdan əlimizlə götürürük. Hər bir tərəfini duzlayırıq. O, bir tərəfinə də eləyə bilərsiniz, amma mən gərək görmürəm. Bir tərəf olsa bəsdir. Duzladıqdan sonra zövqə görə qara istiot əlavə edirik. Amma mən deyəsən, hər iki yüzü tərəfində eləyəcəm. Siz də eləsəniz, mən belə düşünürəm ki, daha da dadlı olar. Sonra isə qırmızı biberdən. Gördüyünüz kimi mən lavaşın hər küz tərəfini duzladım, istiyotladım. İndi isə tvokkanı əvvəlcədən qızdırırıq yaxşı-yaxşı. Demək olar ki, 180 dərəcəlik, 200 dərəcəlik qızdırırıq. Yaxşı qızandan sonra tvokkanın temperaturunu aşağı eləyirik 180-ə. Sonra isə haradasa 2-3 dəqiqə lavaşı orada saxlayırıq. Yoxlaya bilərsiniz, əgər xrustaşı olubsa, yəni xırt-xırt olubsa, çipsi kimi, onda isə götürə bilərsiniz. Budur, artıq 2-3 dəqiqə keçdi. Bizim çipsimiz də, div boyutda çipsimiz də hazırdır. İndi isə Angelina onun dadına baxacaq. Aha, Angelina, ürəklə ol. İstəmirəm, işləmək düşürəm. Hə, adamın hayfı gəlir, amma nə ayraq. Ooo, gördüyünüz kimi çipsi kimi xrustiyaşıdır, xırt-xırt eləyir. Məncə hazırlamazsınız, uşaqlarınız çox sevinəcəkdir və çox maraqlı olacaqdır. Bugün də mən, bugünkü videomda həm vlog oldu, gün ərzində işimi sizinlə paylaşdım, həm də ki, videonun sonunda istədim ki, biraz əylənək, dünyada ən böyük çipsini evdə hazırladım. Əgər hazırlamaq istəyirsə, siz də hazırlayın, aşağıda öz fikirlərinizi mənə yazarsınız. Bugünlük bu qədər əzizlərim. İzlədiyiniz üçün təşəkkür. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın. Və sağ olun, sağlıqla qalın.